dəqiqələrdə isə istəyirəm növbəti qonaqlarımızı studiyamıza dəvət edim, amma istəyirəm ilk öncə sizə əlaqə nömrəmizi xatırladım ki, siz də suallarınızı qonaqlarımıza ünvanlaya bilərsiniz. 012-404-3115-də əlaqə nömrəmiz və həkim işi Instagram səhifəmiz də aktivdir. Qonaqlarımız isə Xətai Estetik Klinikasından dəvət alıblar və biz bugün sonsuzluq probleminin həllini axtaracaq və bunun üçün təbii ki, bəzən olur ki, qonağımız ginekoloq olur və ya androloq olur. Biri kişi problemindən danışır, biri qadın problemindən danışır. Amma biz bugün belə qərara gəldik ki, bu iki problemi bir arada müzakirə edək. Və bu mövzuda iki qonağımız var. İlk qonağımız androloq doktor Azər Mirzəyev. Digər qonağımız isə Xətai Estetik Klinikasının mama ginekoloqu doktor Güllər Axundovadır. Və mən həkimlərimizi studiyamıza dəvət edirəm. Buyurun. Salam, xoş gəlmişsiniz Azər doktor. Necəsiniz? Görürsünüz, xanımlarsız iş alınmır. Xoş gəlmişsiniz. Və biz bugün təbii ki, sonsuzluğun səbəblərini araşdıracağıq. Bu mövzuda suallarımız çoxdur, tamaşaçılarımızın sualları çoxdur. Gəlin, mən elə sualı, ilk sualı belə qoyum ki, sonsuzluq nədir? Biz niyə bu diaqnozu belə tez-tez eşidirik? Gəlin, sizdən başlayaq, Gülər xanım. Sonsuzluq ümumiyyətlə, qorunmamış cinsi əlaqəyə rağmen hamiləlik baş vermirsə, bu sonsuzluq adlanır. Sonsuzluq birincili olur və ikincili sonsuzluq. Birincili sonsuzluq, ümumiyyətlə, bir il ərzində qorunmamış cinsi əlaqəyə rağmen hamiləlik baş tutması bu birincili. İkincili isə bir övlad sahibi olan, yəni bir dəfə və yaxud da hamiləlik baş tutan xanımlarda əgər təkrar hamiləlik baş tutmursa, bu ikincili sonsuzluq adlanır. Ümumiyyətlə, sonsuzluğu araşdırmaq üçün ilk növbədə xəstədən düzgün anamnez toplamaq lazımdır. Bu, yəni, dəyərləndirmək lazımdır. İlkin xanımlarda, məsəl üçün, aybaşı haqqında məlumat, yəni, menstruasiya sikli haqqında məlumat almaq lazımdır. Yəni, düzənli olurmu, hər ay olurmu və yaxud da adət dönəmində ağırları olurmu. Və yaxud da bəzi xanımlar olur ki, hər hansı bir hormonal patologiya, tiroid xəstəliyi, hiperprolaktinemiya, və yaxud da hirsutizm, hiperandrogenemiya kimi patologiyalar olan xanımlarda çox vaxt sonsuzluğa səbəb olur. Sonsuzluğun da... Hirsutizm? Tüklənmə. Tüklənmə. Tamaşaçılara açıqlama verək ki, daha aydın olsun. Tüklənməsi olan xanımlar. Düzgün anamnez toplayanda və yaxud da hətta xəstə içəri daxil olanda, onun habitusuna baxanda artıq bizdə müəyyən qədər bu xanım haqqında təsəvvür yaranmış olur. Və daha sonra isə biz xanımları müəyyən instrumental və laborator müayinələrdən keçirmiş oluruq. İlk öncə ultrason müayinəsini mütləq keçirmək məsləhətdir. Çünki bu ultrason müayinəsi əsasında biz xanımın uşaqlığı haqqında, yumurtalıqlar haqqında, yumurtalıqlarda folikulların vəziyyəti haqqında məlumat əldə etmiş oluruq. Daha sonra isə müəyyən hormonal analizlərdən keçirdik. Ümumiyyətlə, deyim ki, sonsuzluğun bir çox səbəbləri vardır. Qadın tərəfdən olan səbəblər ovulyator disfunksiya, boru faktoru, anatomik patologilər bunlar olur. Kişi tərəfdən olan səbəblər haqqında doktorumuz məlumat verəcək. Deyim ki, ovulyator disfunksiya ümumiyyətlə, ovulyasiyanın baş verməməsi, folikulların yetişməməsi, bunun səbəbi də müəyyən hormonal disfunksiyalardır. Ola bilsin ki, xanımda deyək ki, tiroid xəstəliyi var və yaxud da başqa bir hormonal pozunluq varsa, belə xanımlarda ovulyasiya baş vermir və dolayısıyla da hamiləlik baş tutmur. Və biz bunu araşdırmalıyıq ki, bu xanımda hansı hormonal patoloji var. Bunu bəzi hormonlar var ki, onlar adətin müəyyən dönəmində, yəni müəyyən zamanında verilməli, yəni hər an verilə bilməz. Çünki cavab bizə düzgün məlumat verilir və deməli, eyni zamanda da... Xanımlarda, məsəl üçün, bunları biz analiz etdikdən sonra biz proqnozlaşdırırıq ki, yəni burada paralel olaraq kişinin də müayinəsi... Önəmlidir, düzdürmü? Biz əgər müayinədən keçirsə xanım, heç bir ovulyator disfunksiyası yoxdursa, digər müayinə üçün, məsələn, boru faktorunu araşdıra bilərik. Belə ki, borun keçiricinin pozulmasını araşdıra bilərik. Yəni, bu hansı etapdan sonra araşdırılır? Azərbaycan doktor, gəlin, istəyirsə siz də qoşulun bizim söhbətimizə ki, deyək ki, xanım gəldi, boruya qədər, boru araşdırmasına qədər. Siz dediniz, analizləri verdi, müəyyən oldu ki, hər şey qaydasında. Biz bu anda mı keçirik kişinin müayinəsində, yoxsa ikisi eyni anda mı başlamalıdır? Siz nə deyirsiniz bu haqda? Yaxşı olar ki, Tutuq xanım, hər iki cütlük eyni vaxtda müraciət eləsinlər. Yəni ki, eyni vaxtda bunlar bütün laborator diagnostik müayinələrdən keçsinlər ki, biz bilək və qərara gələk ki, burada problem hansındadır. Ola bilər ki, bu qadındadır, bayaq doktor dediyi kimi müəyyən problemlər var, hansı ki,
bu ginekoloji problemler olabilir veya hormonal veya diğer. Ola da bilər ki, kişidədir bu problem. Yəni ki, bu sırf ola bilər ki, spermatogeniz prosesinin pozulması, yəni azospermiya ilə əlaqədar ola bilər. Ola bilər ki, bunda məsəl üçün sonradan qazanılma, məsəl üçün hər hansı bir xəstəlik nəticəsində bunda deməli xayalar öz funksiyasını yerinə yetirə bilmir, spermatogeniz prosesi pozulmuşdur. Bu infeksion xəstəliklər nəticəsində ola bilər və ya uşaq vaxtı keçirilən adi qulaq dibi svinka deyilən bir xəstəliyin nəticəsində də ola bilər və yaxud travma və s. Burada çox səbəblər ola bilər. Və bunu dəqiqləşdirəndən sonra və birlikdə müalicəyə başlamaq lazımdır. Ola da bilər ki, heç bir bunlarda problem yoxdur, hər şey yaxşıdır. Burada artıq immunoloji sonsuzluqdan söhbət gedir və onda da vəziyyəti korreksiya edib, yəni müsbət nəticə əldə etmək olar. Aydındır. Əziz tamaşaçılarımız, sizin də suallarınız varsa, bir gün biz həkimlərimizlə sonsuzluq mövzusunu müzakirə edirik. Həm ginekoloqumuz var studiyamızda qonaq olaraq, həm də androloqumuz ki, iki həkimin fikrini birdən alaq və sizin bu problemin həllində hansı müayinələrdən keçməli olduğunuzu sizə daha açıq, aydın izah edək və qonaqlarımız Xətai Estetik Klinikasının dəyərli həkimləri androloq doktor Ayzər Mirzəyev və həmçinin mama ginekoloq doktor Güllər Axundovadır. Sizin də suallarınız varsa 012 404 3115 nömrəsinə zəng edin və ya həkim işi Instagram səhifəsində suallarınızı SMS vasitəsilə ünvanlaya bilərsiniz. Güllər xanım, deyək ki, siz dediyiniz müayinələrdən keçdi, hər şey normaldır və ya cüzi dəyişikliklər var, bunun müalicəsini siz yəni ki tətbiq edirsiniz. Daha sonra bu dediyiniz boru müayinəsinə hansı zamanda, yəni təbii ki, bir xəstə gələndə dərhal həm bu analizləri verir, həm uziyə düş, həm borunu yoxlatır, həm bilməm neyinə, həm bu müflis olar, bu müraciət edən insan. Həmçinin də yəni etap-etap, yəni bu protokolla işləyirsiniz ki, hansı etapdan sonra hansı müayinəyə keçmək lazımdır. Boru müayinəsi nə zaman mütləqdir? Mütləq, əgər xanımda hormonal heç bir patoloji aşkar olunmursa, ikinci müayinə üsulumuz boru müayinəsidir. Aha. Yəni, boru müayinəsi də dediyiniz kimi hər zaman aparılmır. Bu, adətin müəyyən dönəmində, yəni adət bitdikdən sonra aparmaq lazımdır. Çünki biz bu zaman həm hamiləliyi inkar etmiş oluruq, eyni zamanda da yəni bu dönəmdə aparılması daha məqsədə uyğun sayılır. Çox xanımlarımız bunu ağırlı bir proses olduğunu düşünür. Heç də belə deyil. Tam ağrısız gistrosalpingografiya. Bəli, müayinədir və o zaman biz nəinki boruların keçiriciliyinin haqqında məlumat əldə etmiş olur. Eyni zamanda uşaqlığın daxilində hər hansı bir anatomik patoloji varmı, yoxmu bunu ayırd etmiş oluruq. Deyək ki, məsələn, uşaqlıq daxilində septalar olur ki, bu da sonsuzluğa gətirib çıxarda bilir və yaxud da poliplər olur. Hər hansı bir patoloji varsa onu da biz həmin müayinə üsulu vasitəsilə görmüş oluruq. Aynındır. Deyək ki, bunu da yoxladınız, hər şey qaydasındadır. O zaman nə edirik? Əgər xanımlar... O zaman atırıq kişilərin üstünə ki, sən idi. Mütləq doktor da qeyd etdiyi kimi bu cütlüklər bərabər şəkildə gəlsə yaxşıdır. Yəni, çox zaman immunoloji səbəb, əgər hər şey yaxşıdırsa, heç bir aşkara olunmursa, burada axır immunoloji səbəb olur, sonsuzluğun səbəbi. Aydındır. Azər doktor, kişilərdə ən çox sonsuzluğa nə səbəbdir? Biz tez-tez prostatit diaqnozu eşidirik son illərdə. Prostatitin sonsuzluqla bir əlaqəsi varmı? Bəli, tamamilə doğru vurguladınız. Yəni, son illərdə mən şəxsən öz praktikamda da bunu hiss edirəm ki, prostatla bağlı şikayəti olan gənclər və eləcə də orta yaşlı nəslin nümayəndələrində sonra da bu sonsuzluq biz problemini görürük. Bu da nəyə əlaqədardır? Prostatit ümumiyyətlə çox aktual bir mövzudur. Yəni, bu haqda çox geniş danışmaq olar. Amma bizim sonsuzluq problemi ilə əlaqədar, biz deyə bilərik ki, prostatit o, əsasən təbii ki, ümumiyyətlə kişilərdə olur, çünki prostat fəzi kişilərdədir və bu prostat, yəni ki, cinsi yetişkənlik devrində, tabi ki, bu yeniyyətmə devrində, sonraki devrlərdə bu prostatla bağlı xəstəliklər rast gəlmək olar. Bu xəstəliklər gənclərdə, cavanlarda bir başqa cür olur. Yəni, bu yaşlı nəsli nümayəndələrdə olan bu yaşla əlaqədə fiziyoloji prostatitdən gelir söhbət. Orada artıq yəni ki, prostat vəzinin hiperpleziyası, yəni onun toxuma strukturunun dəyişməsinə əlaqədar baş verir. Onda əgər proses əgər ağırlaşanda, təbii ki, orada müdaxilə eləməklə, yəni ki, cərrahi əməliyyat yolu ilə bu adenomanı götürmək olar. Ancaq cavan yaşlarda, yəni orta yaşlı nəsli nümayəndələrdə rast gələn prostat
prostatitdə isə bu çox vaxt əsasən iltihabı proses nəticəsində yaranan proses prostatitdir. Burada eyni zamanda infeksiyon amillərin rolunu göstərmək olar ki, hansı ki bu cinsi yolla keçən xəstəliklər hansı ki bunlar sonradan gətirib prostatitə çıxara bilər. Bunlar da hansılardır? Əsasən bunlar zöhrəvi xəstəliklərdir. Zöhrəvi xəstəliklər o xəstəliklərdir ki, bunlar yəni ki cinsi yolla keçən xəstəliklərdir. Bura aiddir. Bura aiddir bəli qonoreya, yəni süzənək, trixomoniyaz, xlamidiya, mikoplazma, ureaplazma. Sonra bu yəni ki daha ağır formaları virus mənşəli digər məsəl üçün xəstəliklər var ki, herpes, sitomegalovirus kimi infeksiyalarda göstərmək olar. Ümumiyyətlə zöhrəvi xəstəliklər bakterial virus və göbələk mənşəli olmaqla bunlar 3 qrupa bölünürlər. Ancaq biz ən çox tez-tez rast gəlinən və prostatit törədən zöhrəvi xəstəliklər haqqında danışsaq, burada şübhəsiz ki, birinci yerdə deməli xlamidiyozdur, infeksiyasıdır, trixomoniyaz, eləcə də qonoreya və digərlərini göstərmək olar ki, bunlar ilk deməli üçlükdə dayanıblar və bunlar vaxtında düzgün aşkar edilmədikdə, yəni düzgün diaqnostika edilmədikdə, düzgün müalicə edilmədikdə bunlar gətirir təbii ki, o infeksiyalar gəlir prostatda öz deməli patoloji prosesi deməli törətməyə nail olurlar. İlk növbədə həmin adamlarda klinik olaraq nə baş verir? Bu insanlarda əsasən narahatçılıq, narahatçılıq əsasən sidik cinsiyyət sistemində, yəni reproduktiv sistemində baş verir. Aşağı çanaq orqanlarında baş verir. Nə baş verir? Bunlar deməli orada ağrı, narahatçılıq, deməli qaşınma, göynənmə, sidiyə tez-tez çıxma, sidiyə qırıq-qırıq çıxma, sidiyə çıxdıqdan sonra onlarda yenidən sidiyə çıxmaq deməli kimi deməli belə bir yenə bir hissiyat əmələ gəlir və bu proses davamlı şəkildə uzanır. Bəzən bu xəstələr hər hansı bir yanlış bir antibiotikin qəbulu ilə və yaxud hər hansı bir dostun, tanışın köməyi ilə istəyirlər bu problemi həll edəsinlər. Bu çox yanlış bir addımdır. Simptomatik yaxşılaşma olur sadəcə. Bəli, aptekə gedirlər, aptekçi də ona hər hansı bir dərman məsləhət görür və içir, müəyyən qədər yaxşılaşır və elə bilir ki, xəstəlik bitdi. Amma orada həmin o bayaq sadaladığım infeksiyalar öz işlərini görməkdədirlər və bu proses getdikcə uzandıqca, yəni ki, təxminən bu 2 aydan sonra artıq proses xroniki dövrə keçir. Ona görə də ilkin mərhələdə mütləq şəkildə müraciət olunmalıdır ki, biz bilək ki, bu problem nədir, hardan qaynaqlanır. Bu zöhrəvi xəstəlikdirsə, bu zöhrəvi xəstəliyin hansındandır. Və onu da tək ümumi yaxmada aşkar eləmək olmur. Bunun üçün deməli PCR metodu ilə deməli həmin bu yaxma götürülür, əkilir və orada biz bütün infeksiyaları, həm virus mənşəli, həm də bakteriya mənşəli infeksiyaları diaqnostik edirik. Və diaqnostik edildikdən sonra biz konkret biləndə ki, bu diaqnoz hansı bir infeksiyadır və biz o infeksiyanı çox asanlıqla müalicə edirik. Və əgər o partnyorda da, yəni onun həyat yoldaşında və yaxud da ki, yoldaşında da digər onun əlaqədə olduğu bir şəxsdə də varsa bu infeksiya, mütləq şəkildə onu ginekoloq həkimlə bir yerdə, yəni ki, həm qadın, həm kişi bir yerdə paralel müalicə alırlar. Əgər, belə deyim, hər iki partnyorda varsa bu infeksiyonu proses, o telefon xəttində tamaşaçımız var. Gəlin, onu qəbul edək, daha sonra söhbətimiz davam etdirək. Kimlə danışacaq? Alo, salam. Alo, hər vaxtınız xeyir olsun. Aytən xanım, buyurun. Salam, mənə ginekoloq doktorunuza müraciət eləmək istəyirəm. Buyurun. Mənə polikistoz xəstəliyini demişdilər. İndi mənə deyiblər ki, ona ki, sizdə yəni əməliyyat olmalısınız. Aydındır mı sual? Neçə yaşınız var Aytən xanım? Mənim 25. 25, subaysız yəqin ki? Yox, 3 ayda ailə qurmuşam. 2 aydır ailə qurmuşsunuz. Bəli. Menstrual sikldə pozğunluq varmı? Bəli, var. Elə bil ki, geçişmələrim çox olur. 2 ay, 3 aydan bir. Neçə kiloqramsız? Mən 87. 87. Sualınız varmı, doktor? Təşəkkür edirik zənginiz üçün. Buyurun cavablandıraq. Qeyd edim ki, polikistoz xəstəliyi ümumiyyətlə əgər müalicəyə tabi, bəzi xəstəlik və polikistoz növləri var ki, müalicəyə tabi olur, bəzilərsə müalicəyə tabi olmur. Xanım deyir ki, müalicə eləyib, amma bunda keçməyib. Yox, deyiblər, əməliyyat lazımdır. Əməliyyat lazımdır. Yəqin ki, müalicə alıb və heç bir efekt. Ümumiyyətlə, polikistoz belə deyil. Məncə sizə arıqlamaq lazımdır sadəcə. Bəli, təbii ki, çəki atması lazımdır. Çünki onlarda insulinə rezistentlik mütləq olur. Belə xanımlar çəki atdıqdan sonra və normal, bəzi elə xanımlar çəki ata bilmirlər. Çünki onun üçün də dietoloqla birlikdə çalışsalar daha yaxşı olar.
Çəki atdıqdan sonra hormonal sistemdə bir tarazlaşma baş verir və ondan sonra menstrual sikl artıq düzənə girir. Yox, bəzi xanımlar olur ki, çəki atsalar belə, polikistoz, yəni o belə deyəndə yumurtalığın qabığında qalınlaşma da müşahidə oluna bilir ki, belə xəstələrə əməliyyatla nə etmək olur? Drilling əməliyyatı icra edirik laparoskopik üsulla və deməli bu xəstəliyin simptomlarının bir qədər azalmasına gətirib çıxarır. Aydındır. Aytək xanım, məncə siz öncə güvəndiniz bir həkimə müraciət edin, bir müalicə ilə arıqlamaq paralel olaraq. Bunu sınaqdan keçirin, əməliyyat hər zaman var, daha yeni ailə qurmuşsunuz, məncə tələsməyin. Amma yenə də təbii ki, Gülər xanım burada sözünü dedi, siz də indi müraciət edib Gülər xanımla da bu mövzuda fikir ala bilərsiniz. Və sual var sizə. Salam doktor, bir il yarımda evliyəm, iki dəfə hamiləlik keçirtmişəm, birincisində anensefali 15 həftədə sonlandırılıb. 6 ay sonra ikincidə anembraniya 8 həftədə sonlandırıldı. Genetik analizdə vermişik. Mikrobum da yoxdur. Bir problem tapılmır. Müalicə etsək. Problem tapılmır ki, müalicə edək. Bu nədən ola bilər? Qohum evliliyi varmı? Çox vaxt. Aha, bilmirəm. Onu artıq təəssüf ki, sual verə bilmirik. Nə etməlindir? Qohum evliliyidirsə deyək ki. Qohum evliliyidirsə, müsələ, genetika, həkim genetika. Yoxlayıblar amma genetik analiz vermişik. Heç bir patologiya aşkar olunmuyor. Siz belə edin, əlinizdəki kağızları yığın, aparın, Gülər xanım bir baxsın, dəyərləndirsin, daha sonra sizə daha düzgün, dəqiq yönəldər. Daha sonra yazıb tutuq, xanım, provaksinin qalxma səbəbi nədir? Onu da deyim ki, MRT olmuşam, problem yoxdur, dərmanı saxlayan kimi qalxır, bir də ki, bir boru normaldırsa, həmin tərəfdə folikul yetişdirib hamilə qalmaq olarmı? Olar, bəli, olar mümkün olur. Əgər boru, ilk öncə provaksin haqqında qeyd edin ki, Prolaktin yüksəkliyi, əgər müəyyən səviyyədən yüksəkdirsə, MRT-də xanım deyir, normal çıxıbdır. Dərman preparatları vasitəsilə onu normaya salmaq mümkündür, təbii ki. Digər sual? Digər sual, dərman saxlayan kimi qalxır və bir boru normaldırsa, həmin tərəfdə folikul yetişdirib hamilə qalmaq olarmı? Bəli, olur. Olar. Çünki bəli. Daha bir sual. Stuxan necəsi həkimdə salamlayıram. İki övladım var, şükür ki, ikincisi keysəriyə yolu ilə, bir il fasilə ilə. İndi uşaqlığımda ağrılar var və adət vaxtında olur. Dərman qəbul etmişəm adət düzənliyinə görə, amma xeyri yoxdur. Xaric edirəm, bir məsləhət versinlər. Ətraflı müayənədə, yəni kesər kəsindən sonra bir il müddət keçibdir. Mən məsləhət görərim ki, xanımımız bir UZI müayənəsindən, ultrason müayənəsindən keçsin və müayənədə aşkarın patoloji varsa, o aradan götürülsün. Aydındır. Azər doktor, belə deyək, az öncəki sualın üzərinə qayıtmaq istəyirəm ki, cinsi yola keçən infeksiyalar və bu infeksiyaların müalicəsi, deyək ki, xanımda da var, bəydə də var. Müalicə müddətində cinsi əlaqədən qorunmaq vacibdirmi? Təbii ki. Və yaxud olmamaq cinsi əlaqədə? Ümumiyyətlə, məsləhət görünmür. Müalicə müddətində heç bir cinsi əlaqədən söhbət gedə bilməz. Hər iki cütlük paralel şəkildə müalicələrini almalıdırlar. Və müalicədən sonra da tam şəkildə müayənə olunub, yəni diagnostika olunandan sonra, yəni analiz verəndən sonra ki, aşkar edirik ki, bunlarda artıq heç bir problem yoxdur. Ondan sonra bəli, hər şey öz qaydasına düşə bilər. Amma müalicə müddətində nə cinsi əlaqə, eləcə də digər zərərli vərdişlər, yəni bura spirtli içki, deməli qazlı içkilər, eləcə də ədviyyatlı yeməklərin yeyilməsi, bütün bunlar qadağa olunur xəstələrdə. Doğrudan bu qidalanmanın, belə deyək, və yaxud başqa yanaşı bir həyat tərzi dəyişikliklərin, sonsuzluğun həllində nə kimi rolu var? Təbii ki, qidalanma çox vacib bir amildir. Yəni ki, insanın həyatında bu eləcə də müəyyən xəstəliklərin həm sağlanmasında, həm onların gələcəkdə, məsəl üçün, olacaq problemlərin qarşısını almaq üçün qidalanma rejimi tək mədə başsa xəstəliklərində deyil. Digər, deməli, sferan sahələrdə də eyni zamanda bu riayət eləmək lazımdır. Əgər söhbət sonsuzluqdan gedirsə, sonsuzluqda da Zərərli vərdişlərdən kənar olmaq lazımdır və qidalanmada üstünlük vermək lazımdır. Yəni ki, enerji artıran və xüsusi paxlalı qidalara, eləcə də daha çox zülal mənşəli qidalara üstünlük verilir ki, bunlar həm reproduktiv sistemin gələcək fəaliyyətinə öz müsbət təsirini göstərsin. Aydındır. Gülər xanım, sizə bir sual var tamaşaçımızın.
Mən bir ildə hamilə qala bilmirəm. İki övladım var. 8 dəfə abort olmuşam. Əvvəl endometrim 7 mm idi. İndi 8.4 mm-dir. Mən hamilə qala bilərəmmi? Belə bir sual ünvanı. Deməli, birincisi bu endometrin ölçüsü ay başının neçənci günü olub? O haqda heç nə yazmıb yəqin ki. Belə deyək də, təkrar baxın, ikincili sonsuzluğun çox var səbəbləri, çox abort etmiş xanımlarda endometrumun zədələnməsi olur. Belə deyək ki, endometrum iki qatdan, funksional və bazal qatdan ibarətdir və çox abort olan xanımlarda bazal qatın zədələnməsi olur və çox vaxt bunun bərpası da, belə deyək, mümkünsüz olur. Ancaq funksional qatda və yaxud da zədələnmə vaxtı bunu təbii hormonal preparatlarla bərpa etmək mümkünsüz olur. Xanım davamını yazıb mesajın. Axırıncı dəfə folikulum menstruasiyanın 11-ci günü partladı. Sarı cisim dedik hər şey müalicədən sonra əmələ gəldi. Amma yenə də hamiləlik başlıqlar. Mən istəyirəm ki, ikincili sonsuzluqla müraciət edən xanımların çox vaxt istəyirəm. Biz bütün müayinələrdən aparırıq, hər şey normal olacaq. Digər müayinə üsulu, yəni ki, boru müayinəsini təklif edəndə xanımlarımız qeyd edir ki, mən bir dəfə artıq hamilə qalmışam. Nəyə ehtiyac var borunu yoxlatmağa? Bunu demək istəyirəm ki, bu dönəmdə, yəni hamiləlik doğuşdan sonraki dönəmdə hər hansı bir cinsi infeksiya tutulmuş ola bilərsiniz ki, hansı ki bu boru sonsuzluğuna, yəni boru tutulmasına gətirib çıxara bilər. Ona görə o xanımda da təbii ki, ətraflı müayinə aparmaq lazımdır və müayinədən sonra da hər hansı bir fikir yürütmək olar. Aha, aydındır. Və əziz tamaşaçılarımız, qeyd edim ki, qonaqlarımız Xətai Estetik Klinikasının dəyərli həkimləridir. Androloq doktor Azər Mirzəyev və mama ginekoloq doktor Güllər Axundova bizim bugün studiyamızın qonağıdır. Biz çalışırıq həm kişi problemlərinə, həm qadınların sonsuzluğa gətirib çıxaran səbəblərini axtaraq, araşdıraq. Və belə bir sual ünvanlayım sizə. Androloqa və ginekoloqa bilmirəm nə dərəcə düzgün olar, kimlər müraciət etməlidir? Demək və yaxud kimlər sonsuzluq risk qrupundadır, belə bir anlayış varmı? Buyurun, Azər doktor, siz başlayın istəyirsiniz. Hər öz tərəfindən deyilsin. Ümumiyyətlə, androloqa da, ginekoloqa da bu sahədə problemi olanlar müraciət etməlidir, təbii ki. Burada həm sonsuzluq problemi aiddir, həm cinsi yoluna yayılan xəstəliklər aiddir, həm cinsi zəiflik, həm prostatitlə bağlı problemlər. Yəni ki, insanda əgər şikayətlər varsa, əgər söhbət tək kişidən gedirsə, yəni bu kişi əgər öz normal gündəlik həyatında hiss edir ki, bunun sidik cinsiyyət sistemində problemlər vardır. Yəni ki, qaşınma, narahatçılıq, göynəmə, diskomfort, zəiflik, yəni ki, həvəssizlik, bütün bunlar yəni ki, birbaşa androloqa müraciət üçün deməli, əsasdır. Səbəbdir. Eyni zamanda çəkisi çox olan həm kişilər, həm qadınlar, yəni ki, onlarda reproduktiv sistemdə problemlər yaranır. Məsəl üçün, kişilərdə çəkisi çoxdursa, onlarda prostatit problemi ola bilər, onlar bunu bəzən gizlədirlər və yaxud da ki, bəzi adamlar depresiyaya düşürlər və depresiyadan onlarda bu kimi prostatit kimi hallar əmələ gəlir. Oturaq həyat tərzi keçirən bu saat çoxdur bizim gənclərimiz, eləcə də orta yaşlı əsli nümayəndələr gününün çox hissəsini, demək, kompüter arxasında oturaq həyat tərzi şəklində keçirirlər. Ona görə onlar mütləq şəkildə müraciət edinib yoxlanmalıdır. Ən azından 6 aydan bir heç olmasa ultrasəs müayinəsindən keçməlidirlər və əgər narahatçılıqları varsa müvafiq analizləri verməlidirlər. Və belə bir sualla, az öncəki xəstə yazıb ki, mənim müayinədə keçmişdə heç bir problem yoxdur, amma biz xala uşağıyıq yazıb, nə yazıb? Xala nəvəsiyik. Xala nəvəsiyik, aha. Yaxşı olar ki, xanım həkim genetika müraciət eləsin və araşdırılsın ki, çünki burada çox güman ki, genetik bir problem var. Aydın, neçə dəqiqə vaxtımız qalıb bizim? Aha, hələ var vaxtımız. Tutu xanım, nə olar soruşun, 6 aylıq hamiləyəm, 2-3 dəfə qrip olmuşum, bunun uşağa nə ziyanı var? Buyurun. Ümumiyyətlə, indiki bu dönəmdə qrip çox yayılıb və hamilələrimizdə çox müşahidə olunur. Mütləq həkim müayinəsindən keçsin. Əgər temperatur yüksəkliyi varsa, belə deyək, öskürəyi varsa və yaxud da halsızlıq varsa mütləq həkimə müraciət olunmalıdır və 6 aylıq hamiləlik dönəmdə artıq belə xanımlarımız uşağın hərəkətinə mütləq nəzarət etsinlər və başqa da ki, bol maya qəbul eləsinlər, vitamina terapiya çox vacibdir. Belə. Və əziz tamaşaçılarımız, bizim neçə dəqiqə vaxtımız qalıb uşaqlar? Qeyd edim ki, qonaqlarımız... Bir dəqiqə. O zaman qonaqlarımız haqqında birazdan ətraf məlumat verərəm bir daha. Son bir dəqiqəmizdir. Bəlkə tamaşaçılara nəsə bir müraciətiniz var və yaxud mən bilmədiyim nəsə bir sualın cavabını istəyirsiniz. Buyurun.
Müraciət odur ki, Tutu xanım, yəni gənclər, orta yaşlı nümayəndələr, eləcə də bütün insanlar öz sağlamlıqlarına qarşı diqqətli olsunlar. Əsasən də əgər söhbət gedir bu ailə həyatından, cinsi sağlamlıqdan, buna düzgün rəayət edəsinlər. Əgər narahatçılıq varsa, müraciət edəsinlər. Eləcə də yeni ailə... Anonimliyi qoruyub saxlayırsınız? Bəli, bəli, mütləq şəkildə. Məlkə, kimsə bizim yox, bizdə o heç bir, yəni ki, o barədə problem yoxdur. Yəni hər bir kəs, hər bir bizim yəni ki, qəbulumuz anonimdir və çox asanlıqla müraciət edə bilərlər və rahat şəkildə müalicələrini ala bilərlər. Çünki bizdə biraz türklər demişkən maraqlıyıq, zəng edib soruşurlar. Falan kəs gəlmişdi sinyalınız, onda problem nədir, niyə uşaq olmur? Bəlkə qohumlar sevir axı belə araşdırmaları. Suxam, həkimlik sirri deyilən bir şey var, biz onu heç vaxt verə bilmərik. Təbii ki, bu məqamda əsas xüsusilə önəmlidir. Və Allahdan mən xəstələrin adları yadımda qalmır, deyirəm, Allah yadımda deyirəm kimdir. Gülər xanım, sizin də müraciətinizi işləyə və sağ olaşaq. Xanımlarımızı mütləq ildə bir dəfə olsa belə həkim ginekoloqu müayinəsinə keçməyə dəvət edirəm. Və bunu da qeyd edim ki, hər hansı bir şikayəti olan anda həkimə müraciət etsələr, həm müalicəsi asan keçər, həm də müsbət nəticə tez alınar. Aydındır. Mən sizin hər ikinizə təşəkkürümü bildirirəm. İnşallah yenidən studiyamızda görüşərik. Buradan Xətai Klinikasında bütün əməkdaşlarını salamlayırıq. Sağ olun. Təşəkkür edirəm. Və tamaşaçılar, yenidən nəzərinizə çatdırım ki, qonağımız Xətai Estetik Klinikasının həkimləri, androloq doktor Azər Mirzəyev və mama ginekoloq doktor Güllər Axundova idi. Sizin az öncəki